Hörmətli tamaşaçılar, gününüz aydın. İqtisadi Foruma xoş gəlmişsiniz. Bugün biz yenidən dünya maliyyə böhranını müzakirə edəcəyik. Hər şeydən öncə mən sizə verilişimizin İqtisadi Forumun bugünkü qonağını təqdim etmək istərdim. Cənab Qreqori Ederjeyçak, Dünya Bankının Azərbaycandakı nümayəndəliyinin rəhbəridir. Demək olar ki, Dünya Bankının Azərbaycandakı səfiridir. Cənab Ederjeyçak, xoş gəlmişsiniz bizim verilişə və mən təşəkkürümüzü bildirmək istərdim ki, siz bu bugünkü verilişdə iştirak etməyə razılıq vermişsiniz. Thank you for agreeing to take part in today's show. Thank you very much for the invitation. I know that the topic which we want to discuss today is very important to all of your viewers. So again, I'm very happy to be with you today. Dəvətinizə görə də təşəkkür edirəm. Bilirəm ki, bugün müzakirə edəcəyimiz mövzu sizin tamaşaçılarınız üçün də çox maraqlı olar və ona görə böyük məmnuniyyətlə sizinlə bu mövzu barədə danışaram. Bəli, siz tamamilə haqlısınız. Biz artıq İqtisadi Forumda 2 dəfə dünya maliyyə böhranını müzakirə etmişik. Bu böhranın Azərbaycana mümkün təsirləri, fəsadları, bunlar barədə söhbət aparmışıq. Azərbaycan hökuməti hansı tədbirləri öncəliklə hansı tədbirləri həyata keçirməlidir ki, bu fəsadlar mümkün qədər yumşaq olsun, Azərbaycan üçün böyük problemlər yaranmasın. Yəni bu barədə söhbətlər gedib. Eyni zamanda bu söhbətlər əsnasında biz dünya maliyyə böhranının səbəbləri haqqında müzakirə aparmışıq. Mən çox istərdim ki, ilk öncə sizə dünya maliyyə böhranının səbəblərinə dair sual verim. Dünya Bankının artıq müəyyən dövr keçib, çox güman ki, Dünya Bankının ekspertləri, mütəxəssisləri bu böhranın səbəblərini ciddi araşdırıblar və müəyyən bir nəticəyə gəliblər. Bu nəticə ilə bizim dinləyiciləri tanış edə bilərdinizmi? Səbəblər nədən ibarətdir əsasən? That's right, and actually we had 2 shows dedicated on the global financial crisis, and we discussed its possible impact and implications for Azerbaijan and what kind of actions are being taken by the government of Azerbaijan and authorities to soften and smooth the potential impact of the crisis on Azerbaijan. And actually we also discussed the possible reasons for this crisis. And since some time has passed since it broke out, and perhaps the World Bank experts have some ideas and conclusions about why it has started, and we would be pleased if you could share the bank's thinking about the reasons of the crisis with our viewers. Of course, but let me start with this statement that we are dealing with unprecedented situation and changing very quickly in global dimensions. So whatever is said today may be not the same tomorrow. But I think that answering your question, it's we believe we can identify the reasons why things happen, though we can look at it at different levels. And the most obvious was that for the last few years, especially the United States, but not only, financial institutions were extending loans for housing, for houses, apartments, to people who could not pay it back on time. Birinci növbədə mən sözlərimi onunla başlamaq istərdim ki, bu böhran bu vaxta qədər misli görünməmiş bir xüsusiyyətə malikdir. Çünki vəziyyət həddən artıq sürətlə dəyişir. Yəni, bugün üçün doğru olanlar sabah üçün də işte doğru olmaya bilərlər. Konkret olaraq sizin sualınıza gəldikdə isə əlbəttə ki, bunun səbəblərini müəyyən etmək mümkündür, amma buna eyni zamanda müxtəlif səviyyələrdən baxmaq olar. Yəni, əlbəttə ki, bir səbəblərdən biri ondan ibarətdir ki, son dövrlərdə həm Birləşmiş Ştatlarda, həmçinin bir sıra digər inkişaf etmiş iqtisadiyyatlarda banklar müştərilərinin ödəmiş qabiliyyətinə çox da diqqət yetirmədən külli miqdarda yaşayış yerləri üçün, mənzil üçün kreditlər verirdilər. Üzr istəyirəm, bu populyar
deyək ki, siyasətçilərin populyar siyasətin nəticəsi olmayıb. Has it been a result of the populist Populist, policies yes. of the populist politicians? Well, all politicians in democracies like when people are happy, and from that point of view, there's all in the United States and in few other countries, home ownership is treated as stabilizing the so-called middle class. So definitely there were some incentives, political signals to the banks or financial institutions that is good for the society and for the country if they relax some rules of lending for housing. Yes, I believe there was this factor, but you have to at the same time remember that financial institutions Və əlbəttə ki, bütün demokratik cəmiyyətlərdə siyasətçilər əhalinin razı qalmasını əlbəttə ki, bir müsbət amil kimi qiymətləndirirlər və bunu nəzərə alaraq, yəni ola bilsin ki, yəni siyasi qüvvələr bank sisteminə, maliyyə sisteminə bu insanların mənzilə sahib olmaları üçün yəni kreditlərin həcmini artırmaq istiqamətində müsbət siqnallar göstərmişlər. Yəni bu baxımdan bunun belə olduğunu, yəni bunun siyasətçilərin də buna müəyyən təsir göstərdiyini qeyd etmək olar. Amma başqa bir tərəfdən baxsaq, yəni qabaqcıl ölkələrdə maliyyə institutları çox sürətlə yeni maliyyə alətləri kəşf edirlər və bununla da onlar üzərlərinə götürdükləri riski təbii ki, müxtəlif istiqamətlər üzrə paylaşdırırlar ki, bu da belə mülahizə yürütməyə, onlara belə mülahizə yürütməyə imkan verirdi ki, indi risklər əvvəlkinə nisbətən daha etibarlı qorunur. Another important factor was very easy monetary policy, especially in the United States. Especially after September 11, when the economy was at the risk of decline, money was cheap. The Federal Reserve started to provide economy with relatively easy money, so that's what created again the impression that all possible investments can find its financing. Başqa bir səbəb də ondan ibarət idi. Başqa bir səbəb isə yəni hakimiyyət orqanlarının çox yumşaq monetar siyasətinə irəli gəlirdi. Xüsusilə də 11 sentyabr hadisələrindən sonra Federal Rezerv sistemi iqtisadiyyata asanlıqla əldə edilməsi mümkün olan böyük həcmdə maliyyə vəsaitləri yönəldirdi. One can add to that there was this economic philosophy of relaxed regulation of the markets. That there was this belief that institutions, financial, commercial institutions, in their best interest will behave prudently, and which turns not to be true. So all of these factors together, which came at the same moment, produced the situation which we have today. Və eyni zamanda həmçinin belə bir maliyyə fəlsəfəsi ki, tənzimlənmənin bir qədər yumşaldılması ona imkan verəcək ki, maliyyə institutları özləri öz risklərini çox ehtiyatla idarə etsinlər. Bu da yəni böhranın başlanmasına öz təsirini göstərdi. Yəni sonradan aydın oldu ki, bu heç də yəni düşünüldüyü kimi deyil. Keçən həftə, bir həftə öncə maliyyə böhranı ilə əlaqədar biz bilirik ki, dünyanın 20 ən qüdrətli dövlətinin ölkəsinin sammiti keçirildi Vaşinqtonda ayın 15-də. Bu sammiti 20'lerin sammiti adlandırırdılar önceden. Ama sonra iki dövlət də bu sammitə dəvət olundu, İspaniya və Hollandiya. 22 dövlət iştirak etdi, dövlət rəhbərləri. Və bir sıra qərarlar qəbul edildi, deklarasiya imzalandı. Və bu, öncə mən tamaşaçılar üçün bu 20 dövlət hansı dövlətlərdir? Bu barədə bir balaca məlumat vermək istərdim. Bu təbii ki, Amerika Birləşmiş Ştatları, İngiltərə, Fransa, Almanya, Yaponiya, İtaliya, Kanada, Rusiya, Çin, Hindistan, Braziliya, Argentina, Avstraliya, İndoneziya, Meksika, Səudiyyə Ərəbistanı, Cənubi Koreya, hətta Türkiyə iştirak edirdi bu sammitdə.
Bu sammitin nəticələri olaraq bayaq qeyd etdiyim ki, bəyanat qəbul edildi. Bu bəyanatı siz necə dəyərləndirirsiniz? Yəni, özdə qeyd olundu ki, bu qısa müddətə yönəlmiş bir tədbirlər kompleksidir. Çünki növbəti sammit gözlənilir ki, Böyük Britaniyada martın sonunda apreldə keçiriləcək. İkinci sammit. Bax, bu ilk tədbirləri siz necə dəyərləndirirsiniz? About 1 week ago, leaders of 20 most advanced countries of the world, which is popularly known as the G20, met in Washington, United States, and later 2 more countries, Spain and Holland, also joined this group. During the summit, some decisions were made, and the leaders of G20 countries have adopted a declaration, and also then explains the list of countries which are part of the G20 group. And also in this declaration, the leaders of these countries have clearly said that their decisions were clearly short-term set of actions, and also they plan to meet in the end of March or early April to discuss further actions. Yeah, that's true. I think, first of all, what was very important that the group of countries which met before G7, then G8, it was broadened. We are talking about 20 countries, which is a mix of countries which are the most developed countries. At the same time, there is a group of countries which are resource-rich, and there are countries developing countries. I think that this is a huge change in the approach. And then there is this declaration and instruction to Minister of Finance of this G20 group to come back in few months with more detailed prescription how the new regulation of the global financial markets have to change, so to answer to the challenge of the current situation when many banks or financial institutions are much bigger than the countries in which they are formally registered. So, and of course, from my perspective, what is important, there is a mandate to reorganize, reform so-called Bretton Woods institution, which is World Bank and International Monetary Fund. Əlbəttə burada bir xüsusiyyəti qeyd etmək lazımdır. Bu da əvvəllər 7-lər və yaxud 8-lər qrupunun indi 20-lər qrupuna transformasiya olunması, hansı ki bu qrupa təkcə dünyanın ən inkişaf etmiş ölkələri deyil, eyni zamanda qlobal liderlər öz maliyyə nazirlərinə göstərişlər verdilər ki, ümumilikdə dünyanın maliyyə sisteminin idarə edilməsində tənzimlənməsi problemlərinə öz cavablarını hazırlasınlar. Yəni, bir şey də qeyd etmək lazımdır ki, indi maliyyə sistemləri o dərəcədə inkişaf etmişdir ki, bəzi banklar, deyək ki, onların rəsmi şəkildə qeydiyyatda olduğu ölkələrin ümumi daxili məhsulundan hətta daha artıq aktivlərə malikdir. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın, qısa reklam fasiləsini elan edirik. Hörmətli tamaşaçılar, verilişimizi davam edirik. Bu tədbirlər sırasında beynəlxalq nəzarət kollegiyalarının, qruplarının, komitələrinin yaranması nəzərdə tutulub. Yəni, dünyanın ən böyük bankları üzərində. Təxminən bir 30 belə dünyavi banklar var, çox böyük banklar. Misal üçün, İsveçrənin UBS bankı. Bu, İsveçrənin ümumdaxili məhsulundan bir neçə dəfə böyük həcmdə kapitala malikdir. Çox qüdrətli bankdır və belə banklar, bir çox belə banklar var dünyada. Bu banklar üzərində beynəlxalq nəzarəti təmin etmək üçün müəyyən qurumların yaradılması nəzərdə tutulub. Yəni, bu qurumların işi və məhz şəffaflığın təminatı üçün maliyyə bazarında, dünya maliyyə bazarında bu qurumların bir strukturu, işi barədə hər hansı bir öncəgörü, hər hansı bir mülahizə varmı?
I don't think we should see it as kind of a global institution which would regulate the financial institution in individual countries. I would believe that it's more about introducing the universal rules of transparency and reporting and coordination between different financial regulators. So, for example, the situation when some countries, to protect the banks, for example, introduced very high levels of deposit insurance, or just said that all the deposits are insured. And then countries which couldn't afford that, capital was moving from their banks to other banks, so it was called regulatory arbitrage. I think that should be, and that has to be removed, so there is more consistency. But there is always this dilemma. Yes, there is this how much you can and should regulate, because I think there would be not the best solution if the whole pendulum would move to too much regulation. And of course there's the problem that there's always this game between the commercial financial institutions which want to make money, and that is the core of the market economy, and invent new products, and regulators who represent the broader interests of the society, who want to regulate that. So I would not expect kind of a simple solution that will be very strong global administration which will dictate the limitations and the rules. Əlbəttə, yəni mən hesab edirəm ki, bu təklif hələ də yəni hazırlanmaqda olan, formalaşmaqda olan ideyalardır və güman etmirəm ki, son nəticədə bu hər hansı bir qlobal tənzimləyici və yaxud nəzarət edici institutun formalaşması ilə nəticələnəcək. Mənə gəlir ki, burada söhbət daha çox şəffaflığın, hesabatlığın təmin edilməsi üçün hansısa universal qaydaların hazırlanması və onların tətbiqinə şərait yaradılmasından ibarətdir. Yəni, məsələn, baş problemlərdən bir nümunə kimi gətirmək olar ki, bəzi ölkələr öz daxili bazarlarını mühafizə etmək məqsədi ilə bir sıra qaydalar qəbul edirlər. Məsələn, deyək ki, bütün depozitlərin sığortalanması sistemi. Amma hansı ki, bir sıra daha zəif iqtisadiyyata malik olan ölkələr bunu özlərinə rəva görə bilməzlər. Və bu da ki, depozitlərin həmin o daha zəif ölkələrdən nisbətən güclü ölkələrə keçməsinə səbəb olur. Və təbii ki, bu yeni qaydaların məqsədlərindən biri də bunun baş verməməsinə nail olmaqdır. Əlbəttə, burada başqa bir dilemma da meydana çıxır. Yəni, bir tərəfdən təbii ki, həddən artıq ifrat tənzimləmə istəyi yarana bilər. O bir tərəfdən isə yəni, bu heç də həmişə ən yaxşı nəticələrə gətirib çıxarmır. Yəni, müəyyən mənada bu gəlir əldə etmək istəyən və həmişə daim yeni maliyyə məhsulları, maliyyə alətlərini kəşf edən kommersiya xarakterli maliyyə institutları ilə ümumilikdə cəmiyyətin xeyrini güdən tənzimləyicilər arasında bir oyundur və mənə gəlir ki, bu yeni qaydaların və bu ideyaların inkişafı zamanı bu məsələdə təbii ki, öz əksini tapacaq. Belə fikirdə söylənmişdi ki, beynəlxalq maliyyə qurumlarının rolu artırılmalıdır. Onlar daha da onların fəaliyyəti gücləndirilməlidir. Burada nə nəzərdə tutulur? Yəni biz bilirik ki, Dünya Bankı kifayət qədər imkanlara malikdir. Yəni bu daha da mı genişlənəcək? Hansı istiqamətlərdə genişlənəcək? That's true. I mean, first of all, our mandate is to reduce poverty, and so to protect the weakest. And the last 20 years was very unprecedented improvement of the standards of living. So there are millions and millions of people around the world which moved to what Americans would call a lower middle class. They started, but now with this crisis, and if you remember that before that we have the food
prices went up. So we are afraid there is a very significant risk that, again, hundreds of millions of people will relapse to the poverty. And of course, that is something which should not happen. And from that perspective, the World Bank will intensify its work to protect by direct help or through improving social protection. We will continue our work and maybe even to a large extent with financing infrastructure, not only because it's good for the economy in the longer term, but this is the kind of a stimulus to the economy. If you remember Keynesian approach, you have to economy which is weakening. That is very important way to support the economic activity. So there is this additional factor to that. Əlbəttə, birinci növbədə qeyd etmək istərdim ki, bizim təşkilatımızın əsas məqsədi yoxsulluğun azalması, ən zəiflərin müdafiə olunmasıdır. Və bir şey də qeyd etmək lazımdır ki, son 10 illiklər ərzində bir çox ölkələrdə iqtisadi vəziyyət yaxşılaşmış və milyonlarla insan, yəni Amerikanların adlandırdığı kimi aşağı orta sinifə mənsub olmağa başlamışdır. Və bildiyiniz kimi, indi isə belə bir təhlükə var ki, o insanlar, yəni 100 milyonlarla insanlar yenidən yoxsulluğa yuvarlana bilərlər. Bildiyiniz kimi, bu maliyyə böhranından əvvəl ərzaq qiymətlərinin kəskin artımı baş vermişdi. Yəni bu böhran da təbii ki, çox nəzərə alınması vacib olan məsələlərdən biridir və Dünya Bankı bu sayədə həm birbaşa kömək vasitəsilə, həmçinin sosial müdafiə sistemlərinin təkmilləşməsinə yardım vasitəsilə öz köməyini əsirgəməyəcəkdir. Eyni zamanda Dünya Bankı həmçinin dünyanın müxtəlif bölgələrində infrastrukturun inkşafına da öz yardımını göstərir. Əlbəttə, bu bir tərəfdən həmin ölkələrdə iqtisadiyyatın uzun müddətli inkişafı üçün vacibdir. Həm də o bir tərəfdən isə, yəni əgər biz Keynesin nəzəriyyəsini nəzərə salsaq, bu iri infrastruktur layihələri iqtisadiyyat üçün bir stimuldur. You know that countries which looked as doing well without the World Bank for the last few years, they're coming back, unfortunately, to the bank because, and to IMF, because this crisis hit them to the extent that they have to look for external financing. O ölkələr ki, artıq bir neçə ildir ki, Dünya Bankının yardımına ehtiyac duymurdular. Təəssüf ki, yenidən Dünya Bankına və Beynəlxalq Valyuta Fonduna yardım üçün müraciət etmişlər. Çünki təəssüf ki, bu böhran onlara çox güclü zərbə vurmuşdur. So both IMF and the World Bank, we are now at the stage of mobilizing new resources and at the same time introducing new ways to lend, to support financially our clients, countries which require this type of financial support. Və biz həm Beynəlxalq Valyuta Fondu, həm də Dünya Bankı, həm bir tərəfdən yeni resurslara axtarışındayıq və o biri tərəfdən isə biz bizim köməyimizə ehtiyacı olan müştərilərimizə, üzv ölkələrə yardım göstərmək üçün yeni alətləri, yeni yanaşmaları müəyyənləşdirməyə çalışırıq. One, we are dealing with emergency situations, so these resources are released much faster now. It's really weeks between the request and the money being released. Məsələn, yəni xüsusi, fövqəladə hallarda vəsaitin ayrılması çox çevik şəkildə həyata keçirilir. Məsələn, bu yardım üçün müraciətin edilməsindən vəsaitin ayrılmasına qədər, yəni əslində həftələr bəs edə bilər. Bu sammitdə səslənən digər təkliflər arasında bir təklif də var idi, vergilərin azaldılması ilə əlaqədar. Yəni, ölkələrdə iqtisadiyyatı təşviq etmək üçün, iqtisadi artımı təşviq etmək üçün ölkə hökumətlərinə tövsiyə edilir ki, vergiləri azaltsınlar. Amma digər tərəfdən bu maliyyə böhranı ilə əlaqədar büdcə problemləri özünü bir üzə verir. Bax, burada bu iki deyək ki, situasiyanı necə dəyərləndirmək olar?
For example, just a few months ago, there was this concern that if you reduce the interest rates, that will make increase the risk of inflation. Yeah. Now it turns that inflation, as for the moment, is not a risk because the many commodities prices are going down and the demand is declining. But it doesn't mean that for some the inflation will not be a problem tomorrow. So if you think about taxes and decreasing taxes and increasing spendings, of course it may work, especially in the short distance, but then you build the public debt, which at some stage has to be paid back. So that is kind of a race between results which you can and you expect to have in the short term and which will boost the economy and change the attitudes, because crisis in economy is something which has much psychological elements in it. So if people see that thanks to cutting taxes and additional financing from the budget, yəni təcrübə göstərir ki, bir çox hallarda, yəni böhranda çox ciddi əsaslı psixoloji element də mövcuddur. Və bu da təbii ki, yəni qısa olaraq desək, yəni vergilərin azaldılması bir tədbir kimi həm müsbət təsirə malik ola bilər, həm də alınmaya bilər. Amma yəni bunu yaşayıb görmək lazımdır. Və bir şey də bu indiki böhranın başqa bir xüsusiyyəti ondan ibarətdir ki, bu yəni istifadə olunan bir çox maliyyə alətləri, müqavilələrini anlamaq və yaxud onları tam dərk etmək çox çətindir, bəzi hallarda mümkün deyil. Və bu baxımdan yəni biz tədbirlər görmək üçün biz bir qədər tanımadığımız ərazidə fəaliyyət göstəririk. Bəlkə biraz Azərbaycan haqqında da söhbət aparaq. Yəni bu Dünya Bankının deyək ki, bir çox digər ölkələrə göstərdiyi təsir Azərbaycanda bəlkə o qədər də özünü biruzə vermir. Yəni biz belə ciddi fond deyək ki, böhranı ölkəmizdə müşahidə etmirik. Amma digər tərəfdən artıq bizim demək həm vətəndaşlarımız, həm sahibkarlar kredit qıtlığı ilə üz-üzədirlər. Hətta ona baxmayaraq ki, Milli Bankımız uçot stavkasını iki dəfəyə 10%-ə qədər endirib, kommersiya banklarının kredit imkanlarını genişləndirmək üçün, həvəsləndirmək üçün bir sıra digər qərarlar qəbul edib, deyək ki, ehtiyat normalarına dair və s. Yəni, belə olan situasiyada Dünya Bankı hər hansı bir artıq Azərbaycan üçün xüsusi tövsiyələr edirmi Azərbaycan hökuməti üçün? The first phase was that it was the governments which were borrowing heavily in the international markets, which ended up with 98 crisis. After that, the governments became much more prudent and started to build the reserves. But then the easy money coming from the West, in some countries in transition economies, there was a lot of corporate debt built by corporations and companies in these countries. So if you take this background, Azerbaijan is in a relatively good and strong position for two reasons. First, of course, Azerbaijan has resources from oil and gas, so built quite significant oil fund, which if you remember that it's kind of a stabilization fund. Yeah. So these are the one factor. But at the same time, there was a very prudent policy of the National Bank through regulation and through persuasion that the banks should not
go too much into borrowing internationally. Əgər biz bu keçid iqtisadiyyatına malik olan ölkələrə ümumi nəzər salsaq, görərik ki, onlar bu keçid dövrü başlayarkən ilk dövrlərdə əsasən hökumətlər bu beynəlxalq maliyyə bazarlarından borc almağa başlayırlar və bilirik ki, bu sonda 98-ci il böhranı ilə yekunlaşdı. Və bu böhrandan sonra hökumətlər daha ehtiyatlı davranmağa başladılar və əvəzində bu ölkələrdəki korporativ sektor genişləndikcə onlar daha çox borc cəlb etməyə başladılar. Və bununla bağlı olaraq Azərbaycan bir sıra digər ölkələrə nisbətən, keçid iqtisadiyyatına malik olan ölkələrə nisbətən daha yaxşı mövqeydədir və bu da iki amillə bağlıdır. Bunlardan birincisi Azərbaycanın kifayət qədər böyük resurslara malik olmasıdır. Yəni əsasən də neft fondu ki, bildiyiniz kimi bu eyni zamanda həm də sabitləşdirmə fondu funksiyasını yerinə getirir. O bir tərəfdən isə, o biri amil isə Azərbaycan Milli Bankının bu ehtiyatlı siyasətini də qeyd etmək lazımdır. Yəni o həm tənzimləmə, həm də inandırma vasitəsilə kommersiya banklarını çox da xarici borclanmaya girməməyə inandıra bilmişdir. So, if I may finish. So, there is no significant change in the type of the advice we are giving the government, because we want the government to continue these prudent policies on the regulation of financial sector. The government itself is making all the efforts to somehow stabilize the public expenditures from the state budget, which we support. And of course, inflation is a concern. Though, looking at the international markets, we expect that there will be some less inflationary pressure on the economies because of the declining prices of the commodities. Of course, the question of the falling prices of oil, this is an important factor, that it will not probably have the consequences for the budget and performance of the investment in the next few years because of the stabilization fund, of the oil fund. It's very difficult to make predictions, but usually there's consensus the prices of oil over time will start to increase, probably not that dramatically like it happened before the crisis, but so I think there is full understanding that the government has to be very careful, but at the same time very flexible, seeing what's going on, and if there is a weakening of the demand and economic activities of enterprises, especially in non-oil sector, the government, as it's done in other countries, will have to come with some more stimulus for the economic activity. Və bizim Azərbaycanla bağlı, məsləhətlərimizdə elə bir əhəmiyyətli dəyişiklik yoxdur. Yəni birincisi, hökumət öz ehtiyatlı siyasətini davam etdirməlidir. Və eyni zamanda hökumət özü də dövlət xərclərinin sabitləşdirilməsi istiqamətində səylər göstərir və inflyasiya baxımından isə yəqin ki, bu dövrdə inflyasiya təzyiqləri nisbətən aşağı səviyyədə olacaq. Bu da ki, ümumilikdə dünyadakı xammal bazarında qiymətlərin aşağı düşməsi ilə bağlıdır. Əlbəttə ki, neftin qiymətinin aşağı düşməsi bu ciddi məsələdir, amma hesab edirik ki, yaxın 1-2 illik dövrdə bu qiymətlərin düşməsi ölkə büdcəsinə və yaxud onun investisiya proqramına əhəmiyyətli təsir göstərməyəcəkdir. Bu da bayaq qeyd etdiyimiz bu sabitləşdirmə fondunun hesabına yumşaldıla bilər və eyni zamanda hökumət bu şəraitdə həm çox ehtiyatlı olmalı, eyni zamanda həm də çox çevik olmalıdır. Yəni, o vəziyyətdən asılı olaraq lazımi qərarlar qəbul etməlidir. Əgər hansı məqamda hökumət görərsə ki, iqtisadi fəaliyyət zəifləyir və yaxud tələbat zəifləyir, o zaman müxtəlif iqtisadi stimullaşdırma proqramları vasitəsilə hökumət vəziyyətə, yəni tələbatın artmasına və yaxud iqtisadi fəallığın artmasına təkan vermək qərarları qəbul edə bilər. Təəssüflər olsun ki, vaxtımız
yekunlaşmaq üzrədir. Hörmətli tamaşaçılar, mən cənab Ederjeyçaka təşəkkürümüzü bir də bildirmək istərdim maraqlı söhbət üçün. Ümid edək ki, bizim gələcək verilişlərimizdə də siz iştirak edəcəksiniz, biz sizi dəvət edəcəyik. Hörmətli tamaşaçılar, bununla verilişimizi tamamlayırıq. Növbəti verilişə qədər sağ olun.